Çok sağ olun, çok minnettarım. Çok sağ olun. Bak benim əzizlərim belə bir musiqi notlarıyla gözləyəcəyəm, gəlsən də, gəlməsən də. Biz bütün həmvətənlərimizi hər zaman gözləyirik. Amma onlar demirlər ki, gəlməyəcəm. Hər zaman da gəlirlər. Çünki deyirlər, siz gözləyin, biz gələcəyik. Gəlməsək də orada yalnız Azərbaycan deyə, Azərbaycan adına, Azərbaycanlıq adına gördüyümüz işlər hamısını halallıqla görülür. Mən istəyirəm, bu dəqiqə bir qonağımızı dəvət edeyim. O, Amerikadan, Amerikalardan ta buralara qədər xoşbaxt olun verişinə gəlib. İstəyirəm ki, dərhal onu dəvət edeyim. Bizim həmvətənimiz, gözəl insan dostumuz Fuad Cavadov gəlir. Səfalar getirmişsən, xayiş edirəm, əyləş, bizim dəyərli qonaqlarımızla bərabər, sən dəyərli qonağımız əyləş ki, Fuad, xoş gəlib, səfalar getirmişsən. Necəsən, nə var, nə yox? Allah şükür. Hər şey qaydasındadır. Dərdim, öz dərin təşəkkür edirəm, bildirim sizə. Aha. Mirza xanım, mən çox şadım sizi görməyəm. Mən çox şadım Cavid müəllimi, qulağımıza müəllimi görməyə burada. Doğrudan da ki, bu çox böyük işdir bugün, görürsünüz, çağırmışsınız, Azərbaycanlıları yığırsınız, bu Azərbaycan millətini, bu diaspora işini. Bəli. Burada bugünlər söhbətini aparırsınız. Mən çox şadam ki, Qulam Rıza müəllim belə gözəl bir kitablar yazır. Xalqı tanıtdırır dünyaya. Bəli, xalqı tanıtırmışkən, Fuad, mən bilirəm ki, sənin də hal-hazırda bir neçə gündür ki, adaptasiya keçirsən. Uzun illər Azərbaycanda olmadın və həm saat etibarilə, vaxt etibarilə biraz adaptasiya keçməlisən, alışmalısan. Bir də eyni zamanda Bakımızı necə görürsən? Yəni doğma vətənimizi, doğma paytaxtımızı necə görürsən? Allah şükür, çox böyük, gözəl dəyişikliklər var. Maşallah, maşallah. Və yaşayışı necə görürsən? Yaşayış gözəlləşir. Yaxçılaşır, mən ümid edirəm ki, ondan da gözəl olacaq. İnşallah, ondan. Biz də ümid edirik. İndi mən sənə bir sualım var, çünki vaxtımız elə tez keçir ki, bilmirsən ki, bu iki saat necə keçdi. Bax, bu emigrasiyada olan Azərbaycanlıların yaşayışı xarici ölkələrdə sırf sənin yaşadığın, deyək ki, Amerikada, Los Angeles'da. Mən Kaliforniyada yaşayam, Kaliforniyada. Doğrudan da ki, bu emigrasiya işi çox çətin işdir. Təzə-təzə gələndə bu təzə yerə öyrəşmək, təmiz başqa mədəniyyət, başqa insanlar, ona doğrudan da ki, öyrəşmək lazımdır. Təzə, misal ki, mən təzə-təzə gələndə, inanın ki, bir-iki il aeroporta baxa-baxa qalmışdım. Çox çətin idi. Sonra bala-bala adam öyrəşir hər işə. Öyrəşir, Allah'a şükür, bizim millət az böyle oldu. Bir-birimizlə tez-tez yığışırıq, görüşürük, söhbət edirik, Bakını yada salırıq, Azərbaycanı yada salırıq. Heç vaxt yadımızdan çıxmıram. Həm də mən istərdim ki, misal üçün, Azərbaycan da bizi yaddan çıxarmasın. Tez-tez, misal üçün, mədəniyyət işləri gəlsin xaricə. Amerikada, misal üçün, bu yaxınlarda biz Novruz bayramını keçirdik. Təəssüflər olsun ki, misal üçün, biz elə musiqi diskları çaldıra-çaldıra keçirdik bu Novruz bayramı. Fuad, yeri gəlmişkən, mən güman edirəm ki, qorumuza mərim eşidir bu sözləri və əlbəttə ki, professorun belə bir İş üslublarından bir cəhəti var ki, o hər zaman xalqın içində olmağı xoşlayır və bütün xalqın dərdi, bəlası, Azərbaycanlıların dərdi, bəlası, sırf onun dərdi, bəlasıdır və güman edirəm ki, artıq o müəyyən qeydlərini edir ki, bizim xaricdə yaşayan soydaşlarımızın, həmvətənlərimizin yanında bax, belə tədbirləri keçirək. Amma mən bir sizinlə sual vermək istəyirəm sizə. İndi hamımız bilir ki, bütün dünyada erməni lobbisi çox güclüdür və deyək ki, bizim başımıza gələn müsibətləri onlar öz adlarına çıxardılar ki, güya Azərbaycanlılar bizim başımıza belə bir faciələri gətiriblər. Professor, mən bu yaxınlarda Fuadın hazırladığı bir diskə baxdım, bir materiala baxdım. Orada Xocalı soyqırımı ilə bağlı bir klip variantı hazırlamışdı. Hansı şəkillər ki, hansı ki dərgilər, hansı ki bərnamələr vardı, onların hamısını
ermənilər xaricdə öz adlarına çıxarmışlar. Fuadın da mən deyək ki, özünün sırf işini gördüm və ona sual verdim ki, sən yəni belə bir təbliğat işinlə də orada fəaliyyət göstərirsin. Dedi ki, əlbəttə ki, mən Azərbaycanlı, sən necə demişdin, mən xahiş edirəm onu özü təkrar edən. O baxmır, sənin imkanın var yoxsa yoxdur. Allah'a şükür, indiki bu texnologiya elə inkişaf eləyib ki, bu internet gücü ilə biz çox şey deyə bilərik. Ona görə mən deməli bir əsər yazmışdım. Mən diplom işim idi bu yanvar hadisələrinə bağlı. Horçun yazılma bir əsərdi. Qara yanvar qoymuşdum adını. Sonra şəkillərim də var idi bu hadisələrə bağlı. Onları bir yerdə bir slide show kimi qoydum bir yerdə və bu YouTube web saytı var. Ora qoydum. Və çoxlu bütün dünyadan bizim milləti sevənlər qəşəng bir arzular yazdılar o kinonun altında. Düşmənlər də görükür o saat öz başlarını qaldırırlar. Orada onları mən o saat poza bilərəm. Ona görə mən hesab edirəm ki, bu biz Azərbaycanı tanıtdırmalıyıq. Biz tanıtdırmalıyıq bütün dünyaya öz problemlərimizi, öz millətimizi, ona görə ki, misal üçün Amerikada cəmaatın çoxsa heç xəbəri yoxdur Azərbaycan haradadır. Bəli, bax, Azərbaycanın milli problemləri üçün, profesor, daha nələr etmək olar, daha hansı təbliğat işlər görmək olar? Bax, sizcə, üçümüz, dördümüz də nələr eləyə bilərik öz sahəmizdə? Bu fürsətdən istifadə edin, Fuad müəllimin işlərini mən bilirəm, elə bu cür mədəniyyəti ərzə vermək çox təsiri var. Düzüz bizi mədəniyyət üstündə olaq, üsul üstündə də olaq. Elə bu cür mədəniyyətləri orada efirə çıxatmaq, orada efirlə rabitəsi olmaq, işləmaq. Ən mühümü budur ki, biz uşaqlarımızı, cavanlarımızı gəl hazırladaq parlamana. Bizim ən nüfuzlu yerlərimiz orada yerdə parlamandadır. Məsələn, bu illəri biz 3 nəfəri İngiliz parlamana göndərək. 2 nəfəri İsveçə. Onu zada Cenevrədə indi bizim hazırlaşacaqdır. Bruxelldə gedirik. Bruxelldə ən mühüm ki, biz iş görmüşük. Avropa parlamanında dostluq salmışıq, mürəttəb gedirik. Mənim nəzərim var ki, Dünya Azərbaycanların Kongresinin özünün bir dənə ofisi olsun. Elə parlamanın yanında. Ofis yoxdur? Ofis var, bizim sifarətlərimiz var, sağ olsunlar. Sifarətlər orada səfirimiz Əmin bəy, Emin bəy və Fuad bəy çox fəaliyyət edirlər, çox vətənpərəstlər. O birisi səfirlərindən də mən gəyirəm, görüşürəm. Amma bizim bir dənə orada milli və bir diasporanın ofisi olsa, elə parlamanın yanında istirahatlarım var deyə ərmənilər. Bu çox təsir olacaqdır. Çox özür istəyirəm. Reklamlar gəlsin, reklamlardan sonra biz davam edək. Sual da cavablayın.